Teşekkür ederim İlhan Bey. Salam, akşamınız xeyir olsun. Aleyküm Bütün salam. Babay Məlim de salamlayıram. Bütün Azerbaycan halkını salamlayıram. Başta Azərfredo mahallesi başta olmaqla Qurban Məlimi salamlayıram. Vadan Amcı salamlayıram. Vaqif Bey salamlayıram. Qurban Bey, İlhan Bey, mən çox şad olardım ki, Qurban Bey deyifrə qoşulardı imkan olsaydı və onunla bir çox sözlərimiz və bir çox suallara cavab verərdik. Yəqin ki, indi inşallah efirimizə qoşular. Bildiyiniz kimi, İlhan Bey, dünənləri bizim şəhidimiz, milli qəhrəmanımız Polat Həşimovun cənnətdəki ilk ad günüydü. Mən qardaşımın ad gününü təbrik edirəm. Allah rəhmət eləsin. Və Səmayə anamıza səbir diləyirəm. Onun əllərini öpürəm. Allah təala bütün şəhidlərimizi rəhmət eləsin. Yeri cənnətli olsun. Polat Həşimov generalımız bildiyiniz kimi mənim ən yaxın dostum, ən yaxın silahdaşım və bir örnek götürdüğüm bir generallardan biri olub. Mən dünənləri Samaya anamızın o verilişinə baxanda çox belə təəssüf hissləri keçirdim. General Polat Həşimov bir evdən yox, İlhan Bey, bir evdən getdi. Siz görürsünüz ki, Azərbaycan Müdafiə Nazirliyində generallar, bir çox generallar var. Heç biri Polat Həşimov kimi xətiri sənə general yox. Nəyindən asıldı? Polat Həşimov vətənpərvər, millətini sevən bir general olubdu. Və o birinci korpusda korpusun qərargah rəisi vəzifəsində xidmət etdiyi zaman mən 157 nömrəli hərbi hissənin briqada komandiri vəzifəsində işləmişəm. Təxrisə raport yazmışdı Polat Həşimov və mən də yazdım onunla bərabər. Mən keçən çıxışlarımda da qeyd etdim ki, o siyahını və hansısa bir yerdə görmüşdü. Gəlin belə götürək, hansı bir briqada komandiri, hansı bir korpusun qərargah rəisi təxrisə raport yazar. Və mən bugünkündə bütün Azərbaycan Respublikası Müdafiə Nazirinə səslənirəm ki, nəyə görə soruşan olmadı ki, nəyə görə raport yazıblar bunlar? Nəyə görə raport yazıblar təxrisə? Az bir vəzifə deyil, hər bir insan üçün. Polkovnik korpusun qərargah rəisi. Gör bu vəzifələrə hansı yollarla biz gəlib çıxmışdıq. 25 il xidmət edə-edə gəlib bu vəzifəyə çıxmışdıq biz. Və bəzi adamlar fikirləşir ki, flankəs polkovnikdir, flankəs generaldır, flankəs briqada komandiridir və hansısa bir vəzifədədir. Və sizi inandırım ki, görün bu, burdan Qurban müəllimə də salamlayıram. Xoş gördük Qurban müəllim. Eşk olsun sizə. Və o hansı vəzifəyə gəlib çıxmaq briqada komandir və digər vəzifələrə və yaxud Vaqif Abdullayev bugünkünü kapitan rütbəsində təxris olundu və digər hansısa bir bizim rütbəli zabitlərimiz gedibdir. Bu tərtər genosidində, tərtər işində, nahaqdan, nahaq yerdən, leytinant rütbəsindən gəlib polkov rütbəsində, general rütbəsində çıxana qədər hər hansı bir hərbi qulluqçunun nə qədər mayinələrdən gəlib keçibdir, Qurban Bey. Və ona kimlər orada nələr deyib, kimlər müşahçılıq edib, kimlərin sözünü götürə-götürə və səngərlərdə, soyuq səngərlərdə yata-yata, o bir qarnaz, bir qarnı tox mu deyim. Gəlib çıxıb artıq vəzifəyə. İnsanların bir çoxları fikirləşir ki, bu gəlib çıxıb da həmin vəzifədədir də. Qardaş, elə deyil. Elə deyil. O bir çox manələrlə gəlib çıxıb. Bir çox çətinliklərlə gəlib çıxıb. Özündən kimlərinsə sözlərini götürə-götürə gəlib çıxıb. Və mən tutulanda, hansı ki, məni Hikmət Həsənov həbs etdirəndə yenə mən o söz dedi ki, sən Polat Həşimovun yolunu gedirdin sən.
Hansı yolu gedirdik? Ay Hikmət Həsənov. Ehtiyatda olan bir brigada komandir için ben size sual veririm. Polat Həşimov, General Polat Həşimov hansı yolu gedirdi ki, ben de o yolu gedem. Vətəninə layiq, düşmənə qəddarlıq, hamısı o generaldaydı. Milletini sevən, çünkü o generalı oxşamalıydık biz. General özümüzü bəndədirdik. Ve onu kimdə xidmət aparırdı silahlı qüvvələrdə. Mən bir 25 ilin zabiti kimi, ehtiyatda olan polkovnik kimi, mənim tabiçiliğimde olan bütün zabit gizir əsker müddətən adı xidmət edənlərə mən buradan səslərəm. Və birinci Qarabağ qazilərinə, vətən müharibəsi qazilərinə səslənirəm. Artıq bəsdir, artıq yetər. Bir olmalıyıq. Azərfredon verilişinin ətrafında toplanmalıyıq. Qurban bəy başda olmaqla, Valdana başda olmaqla, İlham bəy başda olmaqla bir-birimizə köməkçi eləməliyik, köməkli göstərməliyik. Yetər ki, bu iş tərtər genəsində açılsın tez bir zamanda. Mən buradan bütün Müdafiə Nazirində olan hərbi qulluqçulara səslənirəm. Qardaş, yetər. Əgər Qurban bəy, Validana, İlham bəy bu verilişi təşkil etməyib və açılmasaydı, bəlkə də gələcəkdə bizim hansısa brigada komandirinin deyim, onun tabelində minlərlə şəxsiyyət var, onun başına təkrar rastlayacaq bu oyunlar. Əgər biz bunu, Qurban bəy bu verilişi açmasaydı, dünyaya göstərməsəydi ki, qardaş, elə olmuyor. Fakt belə olubdu. Günahkar insanlar, bayaqları mən efirdən görürəm bizim şəhidlərimizin dəfinlərini. Nəyə görə? Nəyə görə olmalıydı? Mən artıq Rusiya Federasiyasında yaşayıram. Qardaş, mənim yaxın adamlarım mənə zəng edir. Hansı ki, xətrini istədiyim oğlanlar bugünkü günü Qurban bəy zəng edirlər ki, Flankes Smiles göndəribsə, xahiş edirəm. Onun deyir ki, mənim balam var. Mənim balam var. Bizim adlarımızı çəkməsinlər. Yaxşı, mən buna səslənirəm burada. Ay, üzr istəyirəm. Validə ananın övladı övlad deyildi. Bizim olan şəhidlərimizin övlad deyildilər. Onların övladları yox idi. Mənim övladım yox idi. Qurban digər zərər çəkən hərbiçilərin evlatları yox idi bə. Nəyə görə bu işkəncəni verirdiniz? Nəyə görə şəhid edirdiniz kimisə balasını? İndi mənim artıq nömrəmi hardan tapıbsınız? Nətəri çıxırsınız siz başqa dostlarımla? Onu siz çoxdan fikirləşməliydiniz. 4 il bundan qabaq fikirləşməlidiniz. Mən Qurban bəyə buradan təşəkkürümü bildirirəm. Mən Qurban bəyə çox sağ olsun deyirəm öz ailəm adına. Bu işi 4 il batmış bu işi hansı ki şəhidlərimizin qanlarını batırırdılar. Bu işi çıxartdı efirə. Bu işi bütün dünya car çəkdi. Ki ay millət, ay xalqım, ay dövlətim, ailin artıq gecdir. Gecdir artıq, ayılmasa, sakit dursa, sakitliyə bu iş, bu fəlakət digərlərin başına gətirilə biləcək. Gələcəkdə gətirilməliydi də. Mən artıq bir brigada komandiri kimi çıxmışam həqiqəti deyirəm efirdə. Qardaş, başqa zərər çəkənlər var. Mən ehtiyatda olan polkovnikə. Nəyə görə çıxıb deyirəm bax burada bugünkü günü öz zərər çəkmiş kimi. Haqq ədalət öz yerini tapmalıdır. Kömək olmalıq, dəstək olmalıq bir-birimizə. Mən orada çıxmayayım, o oradan çıxmasın, bu birisi buradan çıxmasın, nəyə görə? Sual. Artıq əhali bilir, artıq sən bilmədiyin, bəlkə də yalanını da sənin qonşuların bilir, sənin qohumların bilir. Heç artıq, bəlkə də sən o işləri eləməyibsən, bəlkə də sən o işləri görməyibsən. Mənə də böhtan atırdılar. Güya mən, elə bilsən demirdilər. Artıq deyirdilər ki,
Korpusun ZT xidməti rəisindən briqada komandiri tank satıb. Tank satıb Ramin Mustafayevə 20.000 dollar pul verir. Ay qardaş, bu üzr istəyirəm, Jiguli təkəri döy, zapaskasını döy, hansısa kim sata və yaxud digər hansısa bir elementar bir şey döy, 41 tonluq tank. Nə tər ola bilər briqadadan satıla, heç kimlə bilməyə. Hardan çıxıbdı? Gör, Qurban bəy, bunların nə təri bu planlaşdırıb rəzə bu işi, nə təri yerləşdirib rəzə insanların beyninə. Onu da kimlər çıxardıb, kimlərə yayıblar. 90% bazarda oturan insanlara, çünki bazar alver olan yerlərdir. Bazar elə yerdir ki, əhalinin gür olan yerlərdir. İnsanları inandırmaq üçün. İnsanları bu işdə bu ona desin, o buna deməkdən ötəri kimlər mənim haqqımda danışırdı. Bazarda göy satan, nə bilim, üzr istəyirəm, qablaşıq satanlar, parça satanlar. Bunlar mənim kimi polkovniki 25 ilin zabitini, mənim bir çox kəşfiyyat əməliyyat xarakterli mənim fəaliyyətlərim olub. Canlı düşman gətirmişim. Bu məsələni bunlar məni müzakirə edirlər. Kimlər bazarda oturanlar, hansı ki üzr istəyirəm dönə-dönə, mən xalqımdan üzr istəyirəm buradan. Biz ailəsinin qədrini bilməyən insanlar, biz bilmir ailə uşağı hardadır. Mənim öz yaxınlarım, əzizlərim, elə də sizlərim mən buradan müraciət edirəm o zərər çəkən insanlara. Sizin özünüzün xəbəriniz yoxdur. Sizin haqqınızda başqa şeylər, başqa fikirlər yayılırdı. Sağ olsun ki, Qurban bəy. Sağ olsun Azər Firodom ailəsi. Sağ olsun İlham bəy. Sağ olsun validənəm burada. Vaqif bəy sağ olsun mən çatdırıram. Vaqif bəy mənim tabiçiliyimdə olub, zabitim olub. Mən onu qorumuşam, saxlamışam. Gələcəyin generalı görmüşəm mən onu həməşə. Hər dəqiqə. Aprel döyüşlərində rəhmətli generalımız Polat Həşimovla bir yerdə üçtəhlilə çıxan olanlardan biridir o insan. Və dəfələrlə Hikmət Həsənov mənə deyib ki, Vaqifin yanında, Pərviz Pirməmmədovun yanında bunun vəzifəsini, rütbəsini arasını almayıbsan. Bunun vəzifəsini, rütbəsini arasını almayıbsan. Nəyə görə almalıydım mən? Nəyə görə? Çünki düşmənə qəddarlıq göstərib elə görə və öz millətimizə sevgi göstərib ona görə. Tabesində olan əskərlərin qayğısını qalıb ona görə. Mən bir daha buradan zərər çəkən insanlara bir daha səslənirəm. Çəkinməyin, utanmayın. Siz alın açıqsınız. Sizin heç bir günahınız olmuyor. Mənim tabesimdə olan mən bütün zabit gizirimin 99%-ını tanıyıram. Və 25 il xidmət eləmişəm mən Azərbaycan silahlı qüvvələrində. Məni də gözəl tanıyırlar. Məni də gözəl tanıyırlar ki, mən xalqıma nətər xidmət eləmişəm. Millətimə nətər xidmət eləmişəm. Əskər məşə şəraiti necə yaratmışam, düzəltmişam hamısını. 5 dəfə müdafiə naziri mən briqada komandiri olanda 5 dəfə mənim briqadamda asılışlar elibdir. Torpağın üstündən mən çıxardım şəxsiyyəti, mən yataqxana tikib yaratmışam hamısını. Nəyin eləmişəm? Vaqif Abdullah kimi, Pərviz Pirməmmədov kimi və digər zabitlərin öz gücümüz eləmiş hamısını. Hamısını məndə çotu durur. Hamısını qeydiyyat da gedir məndə. Nə qədər nə iş görmüşəm? Hansı ki, o yaratdığım şəraitlər və digər məsələlər Müdafiə Naziri tərəfindən, Korps Komandiri tərəfindən pullar silinib hamısını. Silirdilər də. Bilirdim, elə bilirsiniz. Mən hər gün zor tətbiq eləməklərlə, göstəriş verməklərlə dikdirdilər, yaratdırdılar hamısını. Düzdür, mən əskərlərim üçün elədim. Allah böyükdür. Bugünkü günü də, indi çıxın cavab verin. Mənə zənglər elətdirməyin ki, mənim adımı çəkməyin, mənim balalarım var. Şəhidlər də kimisə balasıydı. Vaydanamın balasıydı. Mənim də balalarım var idi. Mənim öz qohumlarım, yaxın adamım Qurban bəy. Mən heç nədən mən çərdə olanda təhdid altında saxlanmışdılar. Öz yaxınım, hansı ki Qarabağ, birinci Qarabağ döyüşündə qazidir. Qazi olubdur. Sayar aşara, mən buradan adını çəkmirəm o adamı. Ən azından sahib olsun deyirəm. Mənim yerimə Qurban bəy Vüsal Ələskərov gətirdilər. Hansı ki Korpus komandiri Hikmət Həsənov
Vüsal Ələsgərovu milli qəhrəman elan eləmişdi ki, bu adam yaxşı kadrdır, yaxşı zabitdir. Hətta sizin, indi bilmirəm, xəbəriniz var və ya yox, bu hadisələrdə Vüsal Ələsgərovu bir çox zabitlər, bir çox o briqadada xidmət edən əsgər, maxələrin hamısında xəbəri var. Maya haqq hesabında gecə onun öz əlaltı vasitələrindən yaxın adamları neçə adam maxı gizlərlərdən gecə evlərindən pul yığırmış. Ki sənin adın da siyahıda var. Kambrik səhər verəcək sənin adlarına. Mən o adamları da səslənirəm buradan. Çəkinməyin, utanmayın. Çıxın, deyin mefirlərdə. Azərfredo mefirlə çıxın. Qurban bəyən demişkən. Kim TV-yə çıxın, digər mefirlərdə çıxın deyin. Hansı ki siz minlərlə, 2000, 5000 verənlər olub orada. Gecələr işləyirlərmiş onların, Vüsal Ələsgərovun əlaltı vasitələri. Gör bunlar Qurban bəy, hardan hara pul qazanmaqmış, yenə də pul qazanlarmış. Nə etdin briqadada? Gəldin, briqada komandir oldun. Nə etdin şəxsiyyət üçün? Hansı döyüş hazırlığına danışa bilər? O briqada xidmət edənlər gözəl bilir. O briqadada xidmət edən maxı gizlər, əskərlər, zabitlər gözəl tanırlar bu insanı. Silahlı qüvvələr gözəl tanır bu insanı. Nə etdi briqadaya? Bütün briqadanı alt üst elədi. Alt üst etdi bütün briqadanı. Hamısını vətən xaini çıxartdı briqadanı. 90%-ini. Mən başa düşə bilmirəm. Tək sən idin burada Azərbaycanlı qanaxan damarının Azərbaycanlı qanaxan polkovniyi. Briqadanın 99%-ini, şəxsiyyətini sən vətən xaini çıxartdın orada. Səndən qabaq neçə briqada komandirəri olub orada? Və səndən qabaq Hikmət Əsənov neçə korpus komandirəri olub orada? Yaxşı, belə götürək. Sən bunları gəldin. Məndən sonra, briqadan təhvil alandan sonra, mən sənə aktımla təhvil verdim. Bir ay axı mənim briqadamda təhvil təhsilim getdi. Sən o tankı görmürdün orada. Buradan sual verirəm sənə. Sən tankı görmürdün, yerindədir, yerindədir. Hamısına cavab verməli olacaqsınız. Hamısına. Bütün briqadan hamısının 99%-ini sürüşlədin prokuraturaya. 99%-ini prokuratura sürüşlədin. Hamısı tez prokuratura çıxdılar, canını qurtardılar. Və içəri girən girdi. Hansı ki, Polat Həşimovun yanında Pərviz Pirməmmədov kimi batalyon komandirlərini, tabur komandirlərini sən işgəncə altında saldırdın içəri. Onlara nə işgəncə verdin? Özün şəxsən. Ayıb olsunsa, sənin inşallah mən sizin məhkəmənizdə, mən buradan gəlsən məhkəməyə, birinci sizin damanızdakı qanınızı yoxlatdıracağım. Və orada hakimə də deyəcəm ki, ilk öncə bu insanların damarındakı qanını yoxla gör, Azərbaycanın qanıdır yoxsa erməni qanıdır bu insanların qanı. Ondan sonra bu məhkəməni kesirdin. Və bir qadada xidmət edə də səni göndərdilər bizim çox hörmətli, hörmət etdiyimiz hərbi sənin adını çəkmirəm. General Leytenant Hikmət Mirzəyevin mavin göndərdilər səni. Kim göndərdi? Nətəri göndərdi? Nə etmişdi? Hansı nailiyyətlərə görə getmişsin? Sən buradan sual verirəm sənə. Üzr istəyirəm, Vüsal Ələsgərovu göndərdilər Hikmət Mirzəyevin mavin. Bəli, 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 Qurban bəy, bəli. Vüsal Ələsgərovu Qaragerəsi göndərmişdilər Hikmət Mirzəyevə. General Hikmət, General Leytenant Hikmət Mirzəyevə. Yəqin ona da torba tibməyə hazırlaşılmışlar da. Bəli, ondan öncə Hikmət Mirzəyev, General Leytenant Hikmət Mirzəyev, Vüsal Ələsgərovu öz hərbi hissəsindən deportasiya eləmişdi. Onu təxris elətmişdi. Başqa vəzifələrə göndərmişdi onu, aşağı vəzifələrə. Və bir çox adamları da. Həmin insanlar birinci korpusda cəmləşdilər, Qurban bəy. Həmin insanlar. 90% birinci korpusda cəmləşdilər. Səbəb nə idi? Bunu hamı bilir, bunu bütün silahlı qüvvələr bilir. Qoy gedərdi başqa korpuslara,
başka bölmelere, başka brigadalara. Niye məhz birinci ordu korpusunda yerleştirdiler, cəmləşdilər bunlar? Ve üç gün General Leytenant Hikmet Mirzayev onu 3 gün MB'ndə yatdı Qurban Bey. Hamı da bütün silahlı qüvvələr hamısı ona şahidi bilirlər. Onu qəbul etmədi. Onu qəbul etmədi. Əlində əmri ola ola. Müdafiə Nazirinin baş qərargahının əmri ola bir insanı MB'mlə səhv buraxdı. Nəzərə buraxış məntəqəsindən buraxmadı səhv. Və utanmaz yenə qayıtdı həmin briqadiyaya. Və ondan sonra nə etdi bu? Bir neçə aydan sonra keçdi 3-cü korpusa korpus komandirinin mavini vəzifəsinə təyin edildi. Qardaş, mənim gözəl millətim, bu nədir bu? Hansı nailiyyətlər olub? Hansı döyüş nailiyyətlər olub bunun? Nə idi baxı bu Vüsal Ələskərov? Nə etmişdi ki sonra bunu Şəmkir korpusuna korpus komandiri mavini təyin etdiniz? Nəyə görə? Və orada bir neçə müddət xidmət edəndən sonra korps komandirinin mavini təyin olunandan sonra 3-cü korpusa kimə çatılmışdı? Deyir ki, sən düşmənəşdiysən. Sən düşmənəşdiysən. Bunun qanında var axı, Qurban bəy. Bu insanın qanında var. Bu insanlara baxanda mənim Azərbaycan xalqımın övladlarına, qanı qanımdan olan millətimin qanına, əsgərlərə, zabit gizlərə baxanda, maxələrə baxanda. Öz milləti kimi görürmüş ki, bu başqa millətdəndir. Çünki onun gözünə pərdə gəlib. Onların gözləri yumulubdur, Qurban bəy. Sən nə təri korps komandirin mavinidin ki, Pərviz Pirməmmədov orada 3-cü korpusda batalyon komandiri vəzifəsində xidmət edəndə sən bir dəfə onun batalyonuna getmədin. Nəyə görə getmədin? Buradan mən sual verirəm, Vüsal Ələskərov sizə. Çünki bilirdin ki, səni vuracaqdı o. Səni güllələyəcəkdi. Çünki ona o qədər ağır işgəncə vermişdin ki, şəxsən sən özün. Pərviz Pirməmmədov kimi mərd, döyüşkən, qan Azərbaycanlı qanaxan bir zabiti sən ləkələdin. Ləkələmək istədin. Lakin Allah böyükdür. Ləkələyə bilmədin. Kimlərin sizin əlindən? Hikmət Həsənovun əlindən eləyə bilmədin sən. Çünki o aprel döyüşündə rəhmətli General Potaşovla çin-çinə döyüşüb girmişdi tar istiqamətinə. Məndən də çox tələb elədi Hikmət Həsənov ki, Pərviz Pirməmmədov da vəzifəsindən çıxar, işindən çıxar, bezdirmişdi. Artıq o briqadada mənim özümü birinci götürdülər. Mənim özümü götürdülər birinci. Bildilər ki, bunda havaya şeydir, bunda alınmayacaq. Alınmayacaq bu insanda. Kimləri desəm, vətənpərvər olanları deyir, imin onların adını çəkir, mən eləməmişəm, heç var. Çünki onların o vətənpərvər olanları mən sifətində düşmənə qarşı qəddarlıq və vətən sevgisi görmüşəm o insanlarda. Ekranda gördüyünüz Pərviz Məmmədov dostlar. Pərviz Pirməmmədov bugünə xidmətdədir. Yəqin ki, prokurorluğa çağırılan kimi bildiklərin hamısını deyəcək, ifadə verəcək. Azərbaycan ordusunun gələcək generallı olmağa layiq qəhrəman, igid kişilərimizdəndir, zabitlərimizdəndir. Bellərini planlı surətdə sırada salmağa çalışıblar. Bəli, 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 Qurban bəy. Bu insan savatlı, öz işində tez qərar qəbul etməyə malik olan bir zabit, vətənini sevən, torpağını sevən bir insandır. Bir zabitdir. Allah qorusun belə zabitlərimizi. Amin, amin. Bugünkü günü belə bir Vaqif Abdullayev kimi, Fərid bəy kimi zabitlər, mən buradan salamlayıram. Vaqif, salamlayıram səndə, qardaş. Və bir çox zabitləri mən sadalayaram adlarını ki, Qurban bəy. Hamısı da
silahlı qüvvələrdən təxris olunub. Cənab Polkovnik, bir sual. Öz razılığıyla çıxanlar da var. Üzr istəyirəm, bir sual. Öz razılığıyla, bəli. Bəli, qurban bəy, işləyirəm. Çox özür istəyirəm, fikrinizi yaddan çıxartmayın. Məndə olan məlumata görə bu tərtər hadisələrdə daxil olmaqdan son vaxtlar ordumuzda baş verən bir çox məsələlər var ki, bunlar məndə olan məlumata görə, bəlkə də yanlışdır, məlumat yanlışdır. Ordumuzda zabit qıtlığı hiss olunur. Sizlər, sizin kimi ehtiyatda olan zabitlər, sabah prezidentə çağırış eləsə, dönüb orduya xidmət eləməyə hazırsınız mı? Yəni, sizin general olmağınızda bir adım var. Bəli, Qurban bəy, bəli, kəlli, mən kəlli əlimi qaldırıram. Ali baş komandan hərbi geyim geyinirsə də biz onların əskəriyik. Kimliyinə nasıl olmayaraq. Biz yenə də Ali baş komandanın ətrafında sıx birik, birləşməyə hazırıq. Azərbaycanın bütövlüyü uğrunda canımızı, qanımızı o dövlətə qoymağa biz həməşə hazırız. Həməşə. Bir ehtiyatda olan polkovnik Ramin Mustafa'ya bu sözü deyir. Zabit Şərəhman dolsun and içirəm. Çünki məndə olan məlumatı görə... Bəsizin efirində çıxan zabit gizirlər, maxələrin 90% hamısı mənlə sin-sin olacaqlar orada. Baxma ki, mən bugünkünü Rusiya Federasiyasında yaşayıram. Mənə də çox şad olar ki, mən öz dövlətimdə, torpağımda yaşayam. Və orada çalışam. Bugünkü günü. Biz yenə də Ali Başkomandanın ətrafındayıq. Vice-prezident Mehriban Əliyevin ətrafındayıq biz. Həmməşə. Ölən bir son damla qanımıza qədər. Mən öz zabitimə, gizirimə, müddətlərdə xidmət edənlərimə hamısına inanıram. Hamısına inanıram. Bir zabit kimi. Bir ehtiyatda olan polkovnik kimi. Və buradan da onları dəstəkləyirəm. Buradan da onlara salamlarımı göndərirəm. Artıq Qurban bəy, keçən dəfə, keçənki verilişlərinizdə hansı ki bizim Kazımov İslam sağ olsun, mən ona təşəkkürümü bildirirəm. Hansı ki özü etiraf etdi ki, yəni biz dözə bilmədim, işgəncə altında qaldım. Mən onu salamlayıram buradan. Və bu işgəncə altında briqada komandiri Ramin Mustafayevin üzünə qoydular. Keçən verilişlərinizdə sağ olun, mən İlham bəyə də çox təşəkkürümü bildirirəm. Buradan Qurban bəy siz başda olmaqla bütün Azərfilidom ailəsini mən təşəkkürümü bildirirəm. Və həmin müddətə artıq xidmət edən Kazımov yəni çatdırdı ki, o işgəncə, düzdə orada o işgəncələr çox ağır tərzdə keçirib və gətirib mənim üzümə qoydular. Özü də onun boynunu aldı, sağ olsun buradan. Mən onu salamlayıram. Və mən, o mənim orada hansı ki bugünkü günü 888-də işləyən Mayor Novruzov Faik Hacıoğlu, mən buradan ona səslənirəm. Düzdə xidmətdədir. İsmaili rayonunun Lahaç qəsəbəsində yaşayır. Mən buradan Lahaç qəsəbəsinin hamısını salamlayıram. Lahaç qəsəbəsindən mərd, igid övladlar yetişir. İndi mən bunu keçmişini bilmərəm, Qurban bəy. Bu Novruzov Faik Lahaçdandır və yaxud ora gəlmədi. Çıxın Qurban bəyin verilişinə, Azərfilidom verilişinə və kim başqa televiziya vasitələrinlə sizi kim məcbur eləmişdi, kim demişdi? Mən sizi bağışlayacağım. Allah bağışlayandır. Və mənim sürücüm Qurban bəy, Hüseynov Pərviz, Şərəfəddin oğlu. Öz sürücüm Qurban bəy, gör gətirib, işin harasıdır. Briqada komandirinin öz sürücüsünü özünün üzünə qoydular ki, denən ki, məcburiyyət qarşısında. Mənim briqada komandirim məni döyür. Hansı bir sürücünü öz rəisimi deyim və yaxud kimsə o onu incidə bilərmi, indi döyərmi onu, vurarmı və yaxud da. Çünki o mənim taliyim əllidir. Çünki mən hara getmişəm, onunla getmişəm. Yeməkxana getmişəm, onunla getmişəm. Ön xəttə çıxmışam, onunla getmişəm. Mən ona da səslənirəm burada. Siyazan rayonunun Daş Çalğan kəndində yaşayır. Artıq
təxris olunubdur silahlı qüvvələrdən eşitdiyimə görə. Mən o insana da, onun yaxınları, onun qonşu, bəli. İlham bəy, qeyd edin, adları və yerli rayonları gedib adamda bir tapıb çatmaq lazımdır, efendim. Mütləq, hamısını danışdırmalıyım. Qeyd edirəm, qeyd edirəm. Əslində baxsın, mən üzr istəyirəm, cənab polkovnik. Siyazan rayonu Daşlıçılğan kəndi. Bu insanlar da, qurban müəllim, mən bilirəm ki, bəzi işgəncələrə məruz qalıb və zor tətbiq olunub bunlar mənim. Yəni, gəlib briqada komandanın üzünə durdu. Hətta mənim üzümə duranda onlar ağladı da ki, yəni bizlik deyil. Artıq haqq ədalət öz yerini tapıb. Artıq Qurban bəy Azərfredom ailəsi zərər çəkmiş insanları hamısını təsdiq etdirib ki, bu insanların günahı olmadan bu fəlakət, bu tərtər genəsi bu insanların başına gətirilibdir. Və mən buradan səslənirəm o insanlara, öz sürücümə çıxsın efirdən, kimlərin təzik altında ifadə veribsə, danışsın. Mən onu bağışlayacağım. Yenə deyirəm, Allah bağışlayandır. Mən inanıram ki, Qurban bəy, mən inanıram ki, artıq Ali Baş Komandanımız Baş Prokurorluğa göstəriş verib və Baş Prokurorluqda artıq cinayət işi bu proses gedir və mən inanıram ki, çox bu məsələlərdə cinayət görmüş, cinayət törətmiş insanlar cəzasını çəkəcəkdir son bir vaxtlarda. İnşallah. Və zərər çəkmişlər. Öz kompensasiyasını alacaqlar, hansı ki işlə təmin olunacaqlar, hamısı sizin köməkliyinizlə, sizin dəstəyinizlə. Allah sizə ömür versin, Allah sizin canınızı sağ eləsin. Allah Azərfredom ailəsini qorusun xətadan, baladan. Siz bu məsələni 4 ildən sonra açdınız, bütün dünya zərb çəkdiniz ki, ay mənim millətim, ay mənim xalqım, ailin artıq. Ailin, bu məsələ açılmasaydı Qurban bəy, mən sizi inandırım ki, son bir müddətlərdə hansısa bir briqadanın komandirini və yaxsa hansısa bir onun tabirində onun bütün şəxsiyyətini belə məhv eləyəcəkdilər. Orada hansısa ki, silahlı qüvvələ bu işlər olacaqdır. Artıq aldılar, artıq bildilər ki, yox, bəli, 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 artıq aldılar ki, yox, bu iş 2017-ci il deyil, 2016-cı il deyil. Və yaxud aprel döyüşlərindəki o bəzi birinci korpusda haqsızlıqlar deyil. Mən sizə təşəkkürümü bildirirəm. Qurban bəy. Bizim borcumuzdur, qardaş. Allah sizə ömür versin. Allah sizə can sağlığı versin. Mən bütün Azərfredomu buradan təşəkkürümü bildirirəm. İlham bəyə təşəkkürümü bildirirəm. İlham bəy, sağ olsun. Hər bu neçə ayda ev bə ev, küçə bə küçə, hasad döy, buradan kimsə durub, üzr istəyirəm, hansısa bir mağazaya gedib gəlməyə bu dəqiqə və yaxud yol xərci mi deyim, və yaxud digər bir nəysə fiziki bir hərəkət mi eləyir. Amma buradan İlham bəy zərər çəkmişləri bir-bir ailələrinə gedib dilləndirir, danışdırır. Qardaş, niyə çıxıb özünüz danışmırsınız? Çıxın, xahiş edirəm buradan. Orada zərər çəkmiş insanlar çox olubdur. Mən bütün birinci Qarabağ qazilərinə, vətən müharibəsi qazilərinə yenə də səslənirəm. Bu tərtər genosidinə dəstək olmaq lazımdır. Bir-birimizə dəstək olmaq lazımdır. Qurban müəllim, mən hələlik bu qədər. İndi sualınız olarsa mən hazıram. Üzr istəyirəm, cənab polkovnik. Bir əskəriniz zəng eləyib. Bayaqdan telefonda gözləyir mən sizə. Buyurun, dinləyək. Buyurun, efirdəsiniz. Alo, buyurun, efirdəsiniz. Azərfredom ailəsinə salamlayıram. Əleykümə salam. Buyurun, buyurun, davam edin. Salamlayıram. Vaqif Abdullayı salamlayıram. Azərfredom
Abdullah'ın bölüğünde olmuş abi. Başımı koymalıdır abi. Kaç istiyorsunuz? Bu hak meydanına ses diyorsunuz. Allah size can sağlığı versin. Orada siz bir akları Büsal Elestiyarov hakkında bir söz dediniz. O Büsal Elestiyarov Leytran Namazov Habibi de o oyuna salmak istiyor. O bölüğü komandiri oraya getirdi onu. Oradan husus teynatlığa perivot getirdi. Ondan sonra onu oradan Leytran Namazov hemen 6. bölükten getirdi. Ondan sonra Leytran Namazov'u işkence meydanına getirdi ki sen niye zor oradan getirmişsin? İkinci sefer 157 herbiste komandiri kaydandan sonra Rüsal Eleskarov Leytran Namazov'u başına oyunu açtı. Ben bu demek istedim. Teşekkür ederim. Sağ olun. Özür istedim Canan Polkovnik. Bu Ruslan Fərzəliyev idi. Səs kırıldı. O təbii ki sizi də salamladı. Ama o Namazovla bağlı o Leytran o dəfələrlə deyib ki Leytran Namazovla bağlı. Qurban bəy. Abi telefon zəngi də var idi. Amma mən sizdən Ramin bəy bir bu Ruslan Ağasiyevla bağlı istəyərdim ki bu Ruslan Ağasiyev ki hansı ki o aprel döyüşlərində də sonra o bax bu Tərtər qətliamında da onun xüsusi rolu olubdu. Sonra 2008-də onarlıq əməliyyatı ki olubdu. Orada da onun bir müstəsna rolu olubdu. Buyurun o adam barədə məlumatınız varsa xahiş edərdim bir bizə deyərdiniz o barədə. Ruslan Ağasiyev İlham bəy aprel döyüşlərində Vaqif Abdullah özü yaxşı bilir. O döyüşlərdən sonra gəlib çıxıb ora. Yəni mən orada bir qada komandir gələndən sonra, yəni mən hamına maraqlanmışam. Kim nə iş görüb, kimlər nətər olub. Ruslan Ağasiyev bugünkü günü nə qədər Hikmət Həsənovun görən gözü olub, döyünən ürəyi olubdu. O korpusda. Və bir çox işkəncələrin də çoxunun baş verməsi, törətməsi və yaxud o kimlərləsə də nə vaxtsa da bir başqa bir münasibəti zəif olub. Kimsə ona cavab qaytarıb 90% cəlb eləyən o insan olur bura. Ağasiyev Ruslan. Heç o insan Azərbaycan sözünü deyə bilmir. Hər bir Azərbaycanlı vətəndaş ana dili və bu ana dilində danışmaq Azərbaycan demək bu onun üçün elə bir ana vətən deməkdir. Bu insanı gətirib indi bu dəqiqə eşitdiyimə görə korpusun qaragərəsi vəzifəsinə təyin ediblər. Qardaş biz briqada komandirləri yığışırdıq. Telefoqram əsasında çağırırdılar. Baş qaragə rəisi Nəzməddin, keçmiş Nəzməddin Sadıqovun iclasına yığırdılar Qurban bəy. Və bu insan 3 saat, 4 saat müşavirə gedirdi. 3 saat, 4 saat müşavirə ərzində bu insan bir dəfə Azərbaycan dilində danışmadı. Və danışmırdı da. Bütün aksentləri rus dilli idi. Və ora yığılan hansı ki briqada komandirləri sizi inandırım ki çölə çıxırdıq, bir-birimizə sual verirdik ki bu bizə 3 saat, 4 saat bu nə deyirdi burada? Bu bizə nə tapşırıq verirdi görəsən? Qardaş, silahlı qüvvələrin baş qərargah rəisən. Azərbaycan ilə danış, sənin tabelində oturub yığışan, zalda oturan Azərbaycan millətidir. Mən vəzifəm kombrik briqada komandiriyimsə də, tabelimdə olanlar Azərbaycan millətidir. Tabor komandirləri, bölük komandirləri var idi, başqa digər vəzifələrdə. Mən onlarla rus dilində danışsam, nə anlayardır, nə başa düşərlər? Çölə çıxırdıq, inanırsınız, bir-birimizə sual verirdik ki, biz 3-4 saat ərzində görən bizi niyə yığmışlar bura? Bax, bizim bədbaxtlığımız orada da, Qurban bəy. Görən bizi nəyə çağırmışlar bura? Bəlkə sabahsı günü bir bizim əmir verəcəkdilər, bəlkə hansısa bir tapşırıq verməliydilər bizə tapşırıq. Və 3-4 saat rus dilini, rus aksentindən danışan bir insana nəyinə qulaq asasan, nə deyəsən, nə deyərdin ona?
Yaxşı, bizim silahlı qüvvələrdə bir Azərbaycan dilində danışan bir insan yoxdur mu? Gətir və mən vəzifəyə qoyarlar. Bu insan da Ruslan Ağasiyev də həmən bir insanlardan biridir. Nə iş görür? Hansı bir əskər üçün nəsə bir şərait yaradır? Hansı zabit üçün nəsə şərait yaradır? Daha da hamını cinayətə sürükləyən bu insan olubdur orada. Cinayətə sürükləyir. İnsanların rütbələrlə, taleyinlə həll olub. Oynayıblar bu insanlar. Hər bir insan, hər bir zabit, mayor, polkovnik, leytenant, kapitan, leytenant bu elə belə gəlib çıxmıyıb bura. Bu gör hansı yollardan keçib gəlib. Mən çıxışımın yəni öncə dedim ki, bu hansı yollarla gəlib, hansı çətinliklərlə gəlib, bunlara kimlər müşahsırıq olub? Bunlar kimlərin sözünü götürüb o vəzifələrə gəlib çıxıb axı? Bu oyuncaq deyil axı. Zabitə şərə məhkəməsi keçirdi. Zabitə şərə məhkəməsi keçirmək olar. Tələb edirdilər ki, zabitə şərə məhkəməsi keçir. Məndən də tələb edirdilər. Hansı ki, mənim indiki bugünkü zabitlərim var ki, bu dəqiqə korpus komandiri müavinləridir. Bu dəqiqə briqada komandirləri olanlar var. Hansı-hansı vəzifələrdə Allah onları qorusun. Hansı savadlı, hansı ki, birinci Qarabağ döyüşən oğlanlar var idi, zabitlərin var idi. Ki, imen onlardan deyirlər ki, o rütbə vəzifəsini alalımdan. Nətər alın? O vəzifəyə, o rütbəyə bu insan hansı yollarla gəlib çıxıb oturur mənim yanımda, mənim kənarımda oturubdur. İnşallah Qurban bəy, gələn verilişlərdə, gələn çıxışlarımda mən müstəsnalarda tez-tez çıxacağam. Biraz səhhətimlə əlaqədar olaraq biraz müalicə olunurdum. İndi şükür Allahın böyüklüyünə hər şey yaxşıdır, hər şey düzəlir. Çox şükür. Və bir çox bəzi məsələlər var, onlara aydınlıq gətirəcəm Qurban bəy. Üzr istəyirəm sizdən, mənimki bu qədər. Yəni nə sualınız olsa mən hazıram verilişdə.